Azərbaycan, mən Maksud Mahmudov bu günləri çox vacib bir məsələyə toxunmaq istəyirəm. Yəqin ki, hamımıza da maraqlı olacaq. Bu yaxınlarda biz gördük ki, bu ser istisar Ramiz Mehdiyevin nəvəsinin toyunda Abil Məhərəmov köhnə bedonun rektoru elə qəşəng tost deyirdi. Mən oturub fikirləşdim ki, bu tamadalıq qabiliyyəti bundan hardandır? Bu sənət deyə durub tost desən bu hardandır? Sən demə, axı bu Allah şükürlə Madriddə, İspaniyada çaxır biznesi var. Bu da elə bir şeydir ki, çaxır biznesi və bunun satışı olanda degustasiya göstərməlisən, cəmaata da tostlar deməlisən. Bu qabiliyyət Abil Məhərrəmovdan oradan gəlir. Sual çıxır Abil Məhərrəmov. 2016-cı ildə oğlun Madrid İspaniyanın səfiri getdi. Bir dəfə barmağı qatda görüm, oğlun o səfir işlədiyi vaxtdan indiyənə bir dəfə Qarabağ haqqında səfirliyində belə iclaslar eləyib, belə sərgilər eləyib, yox. Xocalını, bizim soydurumuzu Madriddə belə təmsil eləyib, yox. Çünki başı araq biznesindən, çaxır biznesindən açılmırdı. Gördü ki, bu biznes üçə genişlənir. Başladı İspaniyada, Madridin bütün küçələrində Azərbaycanın çaxır dükanlarını açmağa. Pul lazımdır. Neynədi? Şeytan şükürü qoşdu özünə şərik. Və öz samalatı ilə çaxır apardı. Bunu bilirik. Bunu mən demək desən deyiblər də. Mən başqa bir məsələyə göstərmək istəyirəm. Mən Fatma deyəcəm də. Bu sənin Abil Məhərrəmov. Oğlun Qarabağı təmsil etməkdənsə çaxır orada təmsil edir. Bu bir. Bu həmin çaxır sizin lozunqunuz. Geri bir çaxırın lozunqu. Allah şükürlə sənin. Və bu da, bax bu bir balaca video var mənə veriblər bu video. Orada durub qabağında içki bakalları görürsən, bütün başqa səfirləri çağırıb, sənin oğlun Anar Məhərrəmov. Bir dəfə ortaya sual çıxır ki, görən oğlun, bax bu çıxışları əvəzinə, Azərbaycanın xeyrinə neyiniyib, Qarabağ üçün neyiniyib? Çünki siz özünüz şərəfsizsiniz, sizin balalarınız da şərəfsiz olub. Tarixi boyu onlar Azərbaycan xalqına və Azərbaycanda Qarabağda şəhid olan övladların balaları ruhuna, özlərinin balalarının yaxşılığı uğrunda özlərinin ruhuna heç bir çıxışlar, heç bir sərgilər eləməmişsiniz. Nə eləmişsiniz? Abil Məhərrəmov, yadva salacağım 2014-cü ili. Bir tələbə qız, şəhid qızı. Buyurun izləyin. Bu orada deyir ki, özüm şəhid övladıyam, atasız bir qızam. Tələbələr, müəllimlər qoymurlar oxumağa da, məndən rüşvət tələb edirlər. Sən əvəzində, Abil Məhərrəmov, aktiv zalda, bu mən tək cümləyə bunu görürüm, sən əvəzində həmin şəhid qızana cavab verirsən, nə cavab verirsən? Şərəfsiz. Bu dəfə səni elə qovaram ki, iti qovan kimi. Sənin oğlun iti qovulan kimi qovulmalıdır. Sən şəhid qızına belə cavab verən şərəfsiz, bədeyrət, oğraş xalqını fikirləşə bilərsən, qətiyyən fikirləşmərsən. Tarix deyə, bəlkə mən yalan danışıram. Ay, bədeyrət, sən şəhid qızına deyirsən ki, səni itirərəm buradan. Belə duxlusansa, durub seyircisanın tost deməyə bizə, deyidin, itirərəm səni burada. Niyə koronavirus vaxtı sən durub yığışmısan buna, halbuki xalq məclisinin yasını xeyri yola verə bilmir. Çünki sən bədeyrət bunu deyə bilməlisən. Və əsas bir məsələyə, sənin ortağın şeytan şükür. Onun nümayəndəsi oğlunla şərik kimdir? Bax, mən bunu bilmək istəyəm də. Kimdir də? 2018-dən gətirib qatmışsan ora şərik oğlunu. Həmin o biznesinə Allah şükür tərəfindən nümayəndəsi. Türk əsilli Əli Həfsən. Şeyx Qudan deyə. Bu kimdir Əli Həfsən Türk əsilli? Hamı bilir ki, diktatura rejimi, Misirin diktatura rejimində Hüsnü Mübarəkin, Hüsnü Mübarəkin qara pullarını yuyan bir adam olub. O vaxt onu Interpol axtarırdı. Bunu mən demərəm, girin yoxluyun. Həmin Əli Əfsəni Allah şükürün qudasını Interpol axtarırdı.
Misir'in, Hüsnü Mübarek'in, diktaturanın qara pullarını yuyan bir adam olub. Nə oldu? Gəldi Madridə, Madridə. Qoşuldu sənlə Allah şükürün nümayəndəsi olan oğlunla şərik və Interpola Allah şükürün və Abilmühərrəm sənin və oğlunun sayəsində adını sildirdi. Bax siz bularsınız. Siz diktatur rejiminə qulluq edən adamlar olmuşsunuz. Siz Azərbaycan haqqında Abil Şərifov fikirləşə bilməzsiniz. Şeyh, faktla deyirəm, yalan deyirəmsə çıx deyirəm maksur. Əli Əfsər sənin qudomdur. Çıxdı da bunu, qudomdur. Çıxdı ilə ki, onun adı Misrin diktatoru Hüsnü Mübarəkin qara pullarının yuyulmasında hallanmayıb. Interpolda üç laxtarışda olmayıb. Bax, siz bularsınız. İlham Əliyev, mən həmişə edmişəm, İlham Əliyev. Kukla kimi ortaya qoyub oynadmışsınız. İlham Əliyev, aç gözləri, qulağı. Eşit ki, mən yenilər həqiqətdir. Belə şərəfsizlərin hamısı cəzalandırıb, varı dövlətə alınıb, həmin o təhqir elədiyi şəhid balalarına, şəhid evladlarına, qazilərə hamısı paylanmalıdır. Hamısı həmin buna gücün çatmır, çünki sən qorxaqsan, qorxaq. Sağ olun, əzizləyicilər.